44 günlük vətən müharibəsində qəhrəmancasına iştirak edən igid oğullarımızdan biri də leytinant Ayaz Məmmədovdur. Ağır döyüşlərdə hər iki ayağını itirən qazimiz müalicə aldıqdan sonra Kürdəmirə, ailəsinin yanına geri dönüb. Kürdəmir sakinləri qəhrəmanımızı dərin ehtiram və hörmətlə qarşılayıblar. Ayaz Məmmədov 5 avqust 1996-cı ildə Kürdəmirdə dünyaya göz açıb. Ailənin tək övladı olan Ayaz, atasını itirdikdən sonra anasının himayəsində ağıllı, savadlı və vətənpərvər bir gənc kimi böyüyüb. Ayaz 9-a kimi Kürdəmir bir nömrəli orta məktəbdə oxuyub. Çox ağıllı uşaq idi. Məktəbdə müəllimələr hamısı razılıq eləyirdi Ayazdan. 9-cu sinifdə öz peşəsini seçdi. Anası Sevil Məmmədova deyir ki, hər dəfə gələcək planlar haqqında söhbət düşəndə Ayaz yalnız və yalnız hərbiçi, xüsusən də kəşfiyyatçı olacağını deyirmiş. Övladının hərbiçi olmaq istəyinə narazı olmayıb. Amma bununla belə öz gücünə böyütdüyü, gözünün ağı qarası olan bircə oğlu gözündən də kənara qoymaq istəməyib. Cəmşid Naxçıvanski hərbi liseyi bitirdikdən sonra o, Ali Hərbi Məktəbə qəbul olub və kəşfiyyatçı ixtisasını seçib. Birinci görən boyda işlədi, 1-6-7 ay işlədi orada. Oradan gəldi Mingəçevirə. Mingəçevirdən könüllü olaraq getdi Beyləqana. Dedi ki, mən önə gedəcəm, öndə işləməliyəm. Məqsədinin ardınca gedən Ayaz kəşfiyyatçı leytinant kimi sentyabrın 27-sində müharibə başlayanda ön cəbhəyə, düşmənlə üzbəyüz təmas xəttinə yollanır. Xüsusilə Füzulinin işğaldan azad edilməsində qəhrəmanlıq göstərir. Bir sıra kəndlərin düşməndən təmizlənməsində yaxından iştirak edir. Lakin minaya düşməsi nəticəsində ağır yaralanır və hər iki ayağını itirir. Fəxr edirəm ki, Azərbaycan ordusunda bir zabit kimi qulluq eləmişəm. Vətən sağ olsun. Belə olmağıma yəni ki, heç vaxt peşman olmuram. Həqiqətən də elə bilirəm ki, necə deyim, belə həyata gəlmişəm, belə dünyaya gəlmişəm, mənim üçün çox rahatdır. Biz onsuz da irəli gedəndə bilirdik ki, ya qazi olacaq, ya da ki, şəhid. Ayazın babası deyir ki, nəsildə hərbiyə maraq böyük olub. Elə Ayaza da hərbiyə həvəs nəsildən gəlib. Babası Ayazın arzusuna çatdığını bildirir. İndi hər kəs Ayazın igidliyi ilə qürur duyur. Mən fəxr edirəm ki, mənim nəvəm gedib bu Qarabağ müharibəsində torpaqların alınmasında iştirak eləyib. Çox fəxr edirəm. Başımızı uca eləyib. Bəsin qazimizə də can sağlığı versin. Onun öz arzusu idi, kəşfiyyatçı olmaq. Haradan desə elə deyir, yox, mən kəşfiyyatçı olacağım, hərbiçi olacağım. Ayaz və onun kimi minlərlə vətən oğlunun sayəsində vətən torpağı uzun illərdən sonra düşmən tapdağından təmizləndi. Nərmin İbrahimova, Aqil Əsədov, Kürdəmir.